Salam dəyərli dostlar. Bu gün ən birinci videomu çəkəcəyik. Oyunun adı The Baby in Yellow'dur. Bacımla da video çəkirik. Oyun indi açılır. Mən o bəbədən heç gözüm tutmur. Amma yenə də anası atası yaxşı pul ver, ona görə ki baxıram. Yoxsa nəyə baxıram onun? İndi oyunu boyunca türk dilində eləməyə çalışır. Çünki ingiliscə belə zəifdir mənim. İndi seçdi. İndi oyunumuza başlayırıq. İndi mən bunları heç belə bunlar heç oxumuram. İndi asansörümüzlə gedirik, liftimizlə, yəni Azərbaycanca danışmaq lazımdır. Özüm elə ət tökən bloger oxşayıram. İndi evimizə girəcəyik. İndi o gedək buradan belə. İndi bura açılmış saxsının altında var. Orada yazılır. Tullan bura. Götürürük və bunu açma deneyirik. Yox. Olmur. İndi onda gedək buna açaq. İndi bəvşimizi görəcəyik. Selam. Şeytan, baxın oyunun adı da burada yazılır. Bu da şeytan sembolü. İndi oynamağa getdik. Açılsın. Açıl. Açılmır da görürsünüz. Bizim başımıza harap edirlər. İndi açılır. Birinci gece bakıcı yatma zamanı çocuk böyle mi düşünüyorsun? Ben çocuk diyorum ama neyse. Bize deyir buzdolabından biberonu al. Ben ne varım? Bu nedir? Süzdüm. İndi onu götür. Gedək indi buzdolabından bir dənə al. Əslində mən bunu eləməyəcəm, bunu trolləmək lazımdır biraz. Bizə nə əziyyətlər eləyəcək bu. İndi götürək bunu, qoyaq bura. İndi gedək buzdolabımızdan biberondur, nədir onu alaq. Bunu verən kimi. Ne tez sıçtı ne? O sırma ne sıçtı bu ne? Elə yolda da sıçdı. İndi götürək bunu. Bu yoxdur. Harada da bu? Gəldik bura. Ne tullayırsan bunu? Telefonum biraz şeydi. İndi onu koyduk. İndi bebeği yatağa götürək. İndi yatağa otağımızı. Bebeğin otağı mənim otağımdan 1000 qat yaxşıdır ya. Komfort lüks içində yaşayır. Amma yaxşı evləri var ha. Söz olmaz. İndi bir dəqiqə indi peluşumuzu qoyaq. Ona görə peluşumuzu qoyaq. Orada pişik yazılır. Pişik şəkli var. İndi oxuyaq. Bir gün belə var idi. Ondan sonra belə seçdi. Ondan sonra elə seçdi. Ondan sonra da belə seçdi. Ondan sonra da belə seçdi. Utardı. İndi gedək. Sen de yat orada. Yat. Kapat. Bunları açaq buradan baxa. Ruhumuz var burada. İndi burada da hasarımız var. Kitabından da. İndi bunu da açaq. Açdı. İndi burada nərdivəndən də çıxaq. Görək burada nə var. Birdən bizə xəzinə gözləyərik. Girdik bura. Bu nədir? Qapqaranlıq. Yazılır şekil yarım kalmış gibi resim. Ben onu Azərbaycan diye çevirdim. Ama neyse. Her şey birinci gecədir. Bir dənə ən qəribə olan, ən böyük diqqət qorxuzan şeydir. O bebişin kaybolmasıdır. Yəni itməsidir. Ona görə. İndi bu nərdivanı bağlamaq olmur indi. Bağlama. Hayda. Gəlib çıxdım yine. Bu nə diye? İndi onu bağlayacağım. İndi çıx. Düş. Düş. Düşdük belə. İndi daha dəymə. İndi çıxaq gedək. Kanepede TV izlə. Yox. Gedək kanepede TV izləyək. Ruhumuzu da qurtaraq. Ruhlar bizə musallat olacaq. Eşşəklər. Ruhlar yox bəbə. Bəbələr. Çaşdım mən də başım itib.
Neyse. Hı. Yatma. Bir de yatmağı da koyma. Niye? Senin ben ne diyeyim Gecədə onu bəbişi sakinləşdirək. Değil mi? Bir dənə bu yerə baxım. Oradan onsuz o kaybolur. Burasını bir dənə bilirəm. Ne bunu belə qoya. İndi gedək bunun yatağına apara. Yatağına. Geç yatağı var. Elə bil öz ayağı yoxdur. Gedək bunu aparaq, qoyaq bunu. İndi beşiğe doğru bir peluş koyacağıq. O kitabın üstündə pişik şəkli var. Ona görə ki pişik qoyanda olur. Bu da sizə tövsiyə. Yəni bu onu da oynaya bilərsiniz. Açıqlamaya da qoyacağam adını. Z Baby in Yellow'dur adı. İndi bunu da bağlayaq. Bu niyə açdı təzədən qapıyı? Bağlayaq. İndi gedək aşağı. Ne deyir bizə? Kanepede TV izlə. Yox, nə tər məsləhətdə qadanalım. Burada tost reklam var. Tost. Biz də ancaq yatırıq. Yəni nə iş görmüşüksə. Ben burada olsaydım o bir şeyini döyərdim burada. Çırpardım onu burada. İndi ne de ikinciye çocuk gülerek bak komik değil mi? Bakıcı sana bunu yapma demiştim. İndi getdi.